Geyimimiz, hügugumuz biriydi. Şagir dedi hamımızın adı da. Ele bil ki boyumuz da eyniydi. Aman Allah ne hoşbehtik biz onda. Bir müellim töhmetiydi derdimiz. Bir töhmetten niçin için yanırdı. Hele ondan bilmirdik ki bunu biz bir gün nece hasret ile anarız. Dünya hele bizim için nakıldı. Minazın alışırdı yanırdı. Özümüzü biz hamdan akıllı. Ömrümün en şirin duygulu kaygısız günleri. Her anı bir ömre beraber seyirli günleri. En temiz arzulu günleri. Mektep illeri. Ömrümün en şirin duygulu kaygısız. Benzersiz güzellikler meskeni. Bir yanı Xəzər dənizi, digər yanı Talış dağları ilə əhatə olunmuş Cənub mirvarisi, doğma Lənkəranımızın 93 yaşayış məntəqələrindən biri də Tütəpeştə kəndidir. 200-dən artıq təsərrüfatı birləşdirən Tütəpeştə kəndində 1000 nəfərə yaxın əhali yaşayır. Bu kəndin tarixi çox qədimdir. Kəndimizdə maarif təhsilin tarixi daha da qədimdir. Təxminən 8-9-cu əsrlərdə İslam dininin təbliği məqsədi ilə göndərilmiş Sufi təriqətinə məxsus Dərviş Həmişə Zeyn kənddə xanəngah tipli məktəb açmış və İslam dininin təbliği ilə məşğul olmuşdur. Sonrakı əsrlərdə kənd uşaqları ayrı-ayrı şəxsi evlərdə, mədrəsələrdə öz dini təhsillərini davam etdirmişlər. Lənkəran təhsilində özünə məxsus yeri olan 91 illik tarixə malik Şəhid Əkbər Nəsirov adına Tütəpeştə kənd məktəbidir. Kənddə ilk ibtidai məktəb 1930-cu ildə Hacı Abdül Hacıyevin dövlət tərəfindən müsadirə olunmuş şəxsi evində açılmışdır. İlk dəfə məktəbə çox kiçik sayda şagir cəlb olunmuş və məktəbin ilk direktoru Heydər müəllim olmuşdur. Ondan sonraki illərdə məktəbdə savad kursları fəaliyyət göstərmiş və buraya əsasən kolxozda işləyən kolxozçular cəlb olunmuşdur. Kursun rəhbəri isə məktəbimizdə 30 il direktorluq vəzifəsində işləmiş və məktəbin inkişafında böyük əmək sərf etmiş Əsgər Əsgərovun atası Rəhmət Əsgərov olmuşdur. 1969-cu ildə artan şagird kontingentini nəzərə alan və o zamanlar məktəbin məzunu olmuş Dövlət Maşın Sınaq Stansiyasının direktoru Ziyəddin Fərəcovun təşəbbüsü ilə daha 5 yardımcı sinif otağı tikilmiş, müəllim və şagirdlərin ixtiyarına verilmişdir. Məktəbimizdə ayrı-ayrı dövrlərdə Respublikamızda öz əməyi ilə seçilən məzunlarımız da az olmamışdır. Bunlara SSRİ Sovet deputatı, Prezident təqaüdçüsü, Sosialist Əməyi Qəhrəmanı Səmayə Əliyeva, Azərbaycan İlimlər Akademiyasının Fizika İnstitutunun Laboratoriya Müdiri Profesor Mirzə Qurbanov, Energetika sahəsi üzrə Alim Profesor Məhəbbət Haşımov, Kənd Təsərrüfatı İlimlər Namizədi Cəlal Əliyev, İqtisadiyyat Universitetinin Dosenti Vüqar Əliyev, Respublika Pamukçılıq İdarəsinin Sənayesi, rəhbəri Yusif Əliyev kimlərini söyləmək olar. Məktəbimiz 1992-ci ildən 1-ci Qarabağ müharibəsində şəhid olan Əkbər Ramizoğlu Nəsirovun adını daşıyır. Əkbər Nəsirov 1974-cü ildə Tütəpeştə kəndində dünyaya göz açmışdır.
Öz təlim tərbiyəsi ilə müəllimlər arasında böyük hörmət qazanan Əkbər müharibənin qızğın çağında orduya yollanaraq vətənə xidmət edib düşmənə gözdağı çəkmişdir. Kiçik leytinant 1992-ci il 7 fevral tarixində Tərtər rayonunda qəhrəmancasına həlak olmuş və məktəb onun adını daşımışdır. Məktəbimizə 30 il ərzində kəndin sayılıb seçilən ziyalılarından olan Əskər Əskərov rəhbərlik etmişdir. Ömrünün ən gənc çağlarını məktəbə həsr etmiş Əskər müəllim, onun inkişafında böyük əmək sərf etmiş və şagirdlərin təlim, tərbiyəsi və təhsilində müstəsna xidməti olmuşdur. Hal-hazırda məktəbimizdə direktorluq vəzifəsini bu məktəbin məzunu olmuş Gülnar Sarayeva icra edir. 2014-cü ildə Heydər Əliyev Fondu tərəfindən kəndimizdə yeni məktəb binası inşa edilərək şagird və müəllimlərin istifadəsinə verilmişdir. Hal-hazırda məktəbimizdə 10-dan çox sinif otağı, kitabxanamız, akt zalı, idman zalı, kompüter otağı və digər otaqlar fəaliyyət göstərir. Məktəbimizdə 109 şagird təhsil alır, onların təlim tərbiyəsi ilə 25 müəllim məşğul olur. Biz pedaqoqların əsas amalı şagirdlərimizi milli vətənpərvərlik ruhunda tərbiyə edib onları həyati bacarıqları aşılamaqdır. Məktəbimizdə işləyən müəllimlərin əməyinin qiymətləndirilməsi həmişə diqqət mərkəzində olmuşdur. Odur ki, ayrı-ayrı dövrlərdə müəllimlər şəhər təhsil şöbəsi tərəfindən fəxri fərmanlarla təltif olunmuşlar. Yaxın zamanlarda məktəbimizin dil-ədəbiyyat müəllimi, Azərbaycan Yazıçılar Birliyinin üzvü, Qızıl Qələm mükafatı laureatı Yaşar Qurbanov, Həmkarlar İttifaqı Komitəsi tərəfindən yubiley döş nişanı ilə təltif olunmuşdur. Gənc nəslin təlim tərbiyəsi ilə yorulmadan çalışan müəllimlərin əməyinin nəticəsidir ki, məktəbimiz rayon üzrə reytinglər cədvəlində dəfələrlə birinci onluqlar sırasında olmuşdur.